Koronavirusa yoluxma sayı artdıqca əhatə dairəsi də genişlənir. Belə ki, COVID-19 əvvəl müəyyən yaş həddi üçün daha təhlükəli idisə, indi hamı üçün eyni təhlükədir. Elə bu səbəbdəndir ki, gündən günə virusla mübarizə tədbirləri də gücləndirilir. COVID-19 diagnozu qoyulmuş xəstələrin sayı artır. Pandemiyanın ilk dalğası dövründə virus əsasən yaşlı insanları, hər hansı bir ciddi xəstəliyi olanları hədəf seçirdisə, indi vəziyyət dəyişib. Yoluxan insanların arasında gənclər də üstünlük təşkil edir. Virusun kontagiozluğu, yoluxuculuğu həddən artıq yüksək olaraq qalır, amma onun virulentliyində nisbətən zəifləmə qeyd olunur. Mən düşünürəm ki, bu virusun son mərhələsidir və növbəti mərhələlərdə tədricən bunun yoxa çıxması, zəifliyi yoxa çıxması proqnozlaşdırılır. Amma bu gedişin məhz virusun xasiyyə dəyişikliyinə bağlıdır. Yəni, fenotipik dəyişikliyi uğradıqca xasiyyədə də müəyyən dəyişiklik olur. Yoluxanların sayının artması qurumları yenidən hərəkətə keçirib. Bu il oktyabr ayının 26-sından noyabr ayının 1-nədək olan tarixlərdə ölkə üzrə ictimai yaşı obyektlərində 3992 və mehmanxanalarda 419 monitoring keçirilib. Mehmanxanalarda aparılan monitoringlər zamanı əsas etibarilə rast gəlinən uyğunsuzluqlar, yenə də dezinfeksiyaların kifayət qədər yetərli olmaması, yəni təminat məsələsində uyğunsuzluqlar rast gəlinir və personalın maskadan və ya istifadə etməmələri və yaxud da düzgün qaydada istifadə etmədikləri şahid oluruq. Yəni, bildiyiniz kimi, maska əsasən burun və ağız boşluğunu əhatə etməlidir. Lakin bəzən aparılan monitorinqlər zamanı maskanın çənə hissədə olduğu müşahidə olunur. İctimai yaşı obyektlərində aşkar olunmuş nöqsanların 80% işçilərin tibbi maskadan istifadəsini nəzarətlə, 14% isə tibbi maskanın təmin edilməsi ilə bağlı olub. Monitoring başlayan ilk günlərdən hal-hazırki dövrə qədər müqayisədə əlbəttə ki, nöqsanlarla bağlı xeyli azalmalar müşahidə olunmuşdur. Artıq ilk günlərdə əgər sahibkarlarda daha çox nöqsanlar aşkar olunursa, yəni bu avqust ayı üçün nəzərdə tuturam, artıq bu nöqsanların minimum indiyi müəyyən olmuş, lakin buna baxmayaraq hal-hazırda da keçirilən monitoringlərdə uyğunsuzlar aşkar olunur. Unutmayaq ki, görülən bütün təxirə salınmaz tədbirlərlə yanaşı hər birimizin üzərinə vətəndaşlıq məsuliyyəti də düşür. Karantin rejimində zəruri sosial davranış qaydaları və sanitar-epidemioloji tələblərə diqqət yetirilməlidir. Xüsusilə də qoruyucu maskalardan istifadə, sosial məsafənin saxlanılması və dezinfeksiya edici vasitələrdən istifadə kimi vacib şərtlərə də əməl edilməlidir. Abşeron rayon polis idarəsi və Mehdiabad polis bölməsi əməkdaşlarından təşkil olunan mobil qruplar vasitəsilə Xırdalan şəhəri, Mehdiabad və Novxanı qəsəbələrində fəaliyyətinə icazə verilən obyektlərə baxış keçirilib. Sakinlərlə söhbətlər aparılıb. Mağazalara maskasız daxil olan və bu hala nəzarət etməyən obyekt əməkdaşları polislər tərəfindən qanunvericiliyə uyğun şəkildə ciddi cəzalandırılıblar. Tədbir zamanı satıcı və alıcıların diqqətinə, sanitar karantin qaydalarına ciddi əməl etməklə fəaliyyət göstərməyin vacibliyi çatdırılıb. Unutmayaq ki, hər birimiz məsuliyyətli davranaraq birlik və həmrəliyimizi daha da gücləndirə bilərik. Təsadüfi deyil ki, koronavirusu əsrin müharibəsi adlandırırlar. Biz ön cəbhədəki uğurlarımıza bu müharibənin də qalibiyyətini qata bilərik. Hürü Əliyeva, Zaur Ağamir, TV Xəbər.